Türkiyəyə işgüzar səfəri çərçivəsində Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyənin aparıcı media agentliklərinə müsahibə verib. Nazir Avropa İttifaqının vasitəçiliyi ilə danışıqlar, Ermənistanın Azərbaycana qarşı son təxribatları, Şuşa bəyannaməsindən irəli gələn tədbirlər və digər məsələlər barədə sualları cavablandırıb. Həmçinin Ceyhun Bayramov Ermənistanı Qarabağda təxribata son qoymağa çağırıb. 15 Haziran 2023-cü böyük bizim Ermənistan tərəfindən tələbimiz ondan ibarət ki, bu provokasyonlara son qoyulmalıdır. Ermənistan üzərinə götürdüyü öhdəlikləri tam yerinə yetirməlidir və bununla da gələcəkdə bir daha belə bir hallara yol verilməməlidir. Azərbaycanın yanaşması bununla bağlı bir mənalıdırlar. Azərbaycanın ərazi bütövlüyü tam təmin olunacaqdır. Azərbaycanın öz suveren ərazilərində hansısa qanunsuz erməni silahlı qüvvətlərinin qalmasına yol verilməyəcək və bu tələb yerində olmaqda qalır. Bu dəfələrlə səsləndirilib və hesab edirik ki, erməni tərəfi buna çox ciddi yanaşmalıdır.